Selam aziz dostlar, yeni bir videomuza hoş gelmişsiniz. Bu videoda biz yarış keçirəcəyik. Bu yarışda bizim konağımız Eldəniz Bey olacaq. Eldəniz Bey, siz de istəyirsinizsə aziz dostlarınızı salamlayaq. Mən də salamlayıram bütün izləyiciləri. Hoş gördük. Baxarsınız, inşallah hoşunuza gələr. Öz fikirlərinizi yazarsınız şərh bölümündə. Biz de çalışacağız ki, bir maraqlı deyim, yarışma olsun. Content. Kim udar? İndi Allah xeyrin versin. Şərh bölməsində yazarız fikirlərinizi. İndi mənə elə gəlir, Fərid ilə biz başlaya bilərik. Başlaya bilərik. İndi biz bu yarışma nə olacaq? Deyinin tamaşaçılar gəlsin. Yarışmamız idman yarışması olacaq. Plank şəklində dayanacağıq. Ən uzun müddət plank şəklində dayana bilən idmançı, oyuncu qalib olacaq. İndi yarışımız belədir. Siz özünüz də baxarkən bunu görəcəksiniz. Əgər bəyənsəniz, videonu bəyənməyi yaddan çıxarmayın. Belə videolarında daha çox olmağını istəyirsinizsə, videonu bəyənin. Şərtdə də öz fikirlərinizi bildirin. İnşallah ki, indi görək kim qazanacaq. Mən şəxsən özümə inanmıram. Mən elə bilirəm ki, mən qazanacaq. Sənə mi? Bəli. Və sən nə fikirləşsin? Mən də sənə inanmıram. Onda oyun başlayalım. İndi biz duracaq ikimizdə görək ən çox kim dayansa. Plank vəziyyətində ən çox dayanan idmançı qalib olacaq. İnşallah. Bir də belə deyim, yəni oradan baxanda biraz asan görünə bilər. Həqiqətə biraz yəni çətin bir idman növüdür. Belə deyim amma yəni asan deyil. Çətindir. Asan görünsə də çətindir. İnşallah bunu biz öhdəsindən gələcək. Hə, gəl. İndi say versən 1, 2, 3, 4 say. Görək kim? 1, 2, 3. Başlayın. İndi görək kim soğukduracaq. Yəni çox çətindir, əziz dostlar. Danışmaq da biraz çətin olar. Çətindir, mənim üçün məsəl üçün əsrəm. Çox çətindir, amma çalışacaq ki dayanamaz. Yəni əlimizdən gəldiyi qədər də sizin üçün danışırıq ki, siz yəni belə bir vəziyyətlərdə ürəyiniz sıxılmasın belə. Yəni həm də sizi əyləndirə bilək bu videoda. Siz də xoş olasınız sizə də. Siz də baxıb fikirlərinizi yazarsınız. Bəyənərsiniz videonu. Biz də davamını gətirərik bu cür videoları. Bundan da maraqlı videolar sizin üçün hazırlayarıq. Siz də şərhdə mütləq fikirlərinizi yazın. Qalibə mən deyəsəm dözə bilmirəm. Mən də baxmam da. Mən tez düşdüm. Əziz rəyizlər. Gördünüz nə qədər çətindir. Belə də asan olmadı. Mən uduzdum demək olar ki, Fəridə. Təbrik edirəm, Fərid sizi. Sağ ol. Yəni, sağ ol. Sizin də biraz da cavansız elə olmalıdır. Bir daha təbrik edirəm. Təşəkkür edirəm. Mənə elə gəlir, sağ olunlaşırıq. Yerində olar. Yaxşı olar, yerində olar. Bitirdik yarışmamızı. Bildim, sən danışamırsan. Mən də elə zəhləyirəm, yorğunçuluq var. Ona görə mən öz adımdan sağ olun deyirəm, sağ olun uşam. Mən də öz adımdan sağ olun baxsınlar kanalımıza və öz fikirlərin yazsınlar, sağ olun uşam. Sağ olun.